Salam dostlar, axşamınız xeyir olsun. Bu gün canlıda kişmişli bulka resepti çəkdim. Əvvəlcədən su əlavə elədim, su da əlavə elədim. Sonra bir xörək qaşığı şəkər əlavə elədim. Bir xörək qaşığı şəkər əlavə elədim. Bir böyük qaşıq doruj əlavə elədim. Qarışdırıram. Qarışdırdım. Sonra bunu qoyuram 10 dəqiqəliyə gəlsin. Apara kimi də, yəni 10 dəqiqəliyə gəlsin. Üstünü streç na örtüb qoyuram qırağa gəlsin. Keçirəm yumurta, 2-dən yumurta hansına 1 stəkan şəkər tozu tökürəm. Əslində yarım stəkan da tökə bilərsiniz. Prostu mən 1 stəkan tökdüm çünki mən xoşum gəlir çox şirin olanda bulka. Yəni yaxşı-yaxşı bunu qarışdırırsınız, o əhəmiyyətlidir də, yəni. Hər şeyi yaxşı eləsaz, o bişirdiyiniz də çox yaxşı alınar. Bax mən necə var elə də eləyirəm də, yəni Onda yaxşı alınar bulkamız. Bu qarışımı yaxşı-yaxşı bir-birinə qarışdırdıqdan sonra pesok, yumurta yaxşı-yaxşı qarışdı. Üzürlü sayız canlıda çəkilibdi ya video çox uzun olar. Amma neyim məcbur səsmiş aldım ki sizə başa salım. Amma bunun resepti var, yəni qısa yer baxmaq istəsaz. Reseptin çəkmişəm. Hazırdır. Bunu əlavə edirəm aparamızın üstünə, yumurtanı, şəkəri. Sonra kərə yağını əlavə eləyirəm. Kərə yağını. Kərə yağını da əlavə elədim, keçirəm un. Un bizə burada 1 kq lazımdır. Pustinmandan yarı-yarı paçkalar var idi, hamısını tökdüm ki, ka şey e, hesabladım ki, yəni mənə tam olsun da, amma yenə məndə çatmadı. Başqa bir e, unda açdım da, çatmadı 1 kilo un. Burda məndə yarı var idi, elə bildim çatar. Aslında 1 kilo un olmalıydı. Ya mən belə bişirəm də göz ayarı elə bildim ki, bəs eləyər. Amma saravnı mənə gəldim elə bil ki açdım da bir dandı amma 1 kilo undu deyim biləsiz reseptini yazaram aşağıdan. Onsuz da yəni 1 kilo burdan da tökürəm görürəm saravnı alınmır da. Onsuz da indi xəmiri yoğura-yoğura görürəm ki yox un lazımdı. Bir də dostlar, e, mənim videolarımı bəyənin, like eləyin, xahiş edirəm. Öz işimi çox istirəm, çox havasım var. Yəni o gün bunun reseptini çəkmişdim, bu gün yana canlıda elədim. Yəni o qədər havasım var. Allah'a qurban olum. Allah mənim üçün zakazlarımı yetirsin. Yəni mənim çox havasım var, tort bişirməyə, yeməy bişirməyə. Mənim işimdir də bu. Mən bir gün zakazım olmayanda inanırsınız, elə darıxıram. Yəni ki, istirəm da, yəni həmişə nəsə bişirəm. Ona görə zakazlarım olmayan da çalışıram sizə reseptlər çəkim. Yəni sevə-sevə eləyirəm də bunları. Siz də bəyənin, like qoyun, atın dostlarınıza. Yəni sizin də işiniz başqadır da, mənim də işim budur. Mən də öz işimi çox istəyirəm. Sizdən bəyənmə, takip gözləyirəm hamınızdan. Hə yəni, öz halal zəhmətimlə mən bu səhifəni yığıram. Sayfamın izleyiciləri, hamınız var olsun, yaxşılar, hamısı, çox sağ olun. Yəni ki, mən çox havasım var da bu işə. İstirəm ki, yəni mənim biləsizdə, yəni bugünkü günü mən bu səviyyəyə dayamsa, yəni bu zirvəyə qalmışamsa, çox Elmirə xanım reseptləri ilədir. Burdan təşəkkür edirəm Elmirə xanıma, Elmirana'ya. Onlarından öpürəm. Yəni çoxu onun reseptləridir. Çoxu onun reseptlərinə mən, ə, yəni bu zirvəyə qalxmışam. Ə, bu reseptləri də hamısını inanırsınız, otururam, düşünürəm. Həmişə istəyirəm siz üçün yaxşı, dadlı bir şey çəkim. Yəni pis bir şeyi heç vaxt səhifəmdə paylaşmaram. Hə, burdayan yəni, xəmiri indi görsüz, xəmir gəldi. Başdı, mazapis eləyirəm. Yaxınan. Mən danışıram. Yaxınan. Mən danışıram. Ha, hə, nə dedim dostlar? Burda xəmir gəlir, xəmir. Xəmiri xəmir, bax yaxşı-yaxşı burda qovururam. Yo yoğururam. İmkan vermir, uşaq məndən. Danışdığım sözü. Sakit qal, get. Get ora, xaş. Na oturmə, ona getsin burda. Videu çəkirəm axı. Gedirəm xumamın səsin. Ha. Dü so, dostlar, burada mənə hədiyyə addılar. Çox sağ olsunlar, təşəkkür edirəm. Gözəl bacım, var ol. Həmişə mənə dəstək olur. Çox sağ ol ürəyim. Allah məin qatını yetirsin sənin üçün. Xəmiri qoymuşdum mayalamaqaya 1 saatda xəmir gəldi. Yaşaş xəmiri burada açıram, dostlar. Görsüz, yəni alım da yanıb, yəni o günləri bulka bişirəndə yandırdım dem on çindən de birdən yazarsınız Əlin qızarıb, əlimi yandırmışam. Xəmiri e, bax belə açıram. Bu naziliyində olmalıdı, çox da nazik olmamalıdı. Xəmirə indi dürü yağ sürtərəm. Dürü yağ. Mən videolarımı bəyənin, like qoyun, kommentara yazın. Xahiş edirəm sizdən. Reklamla bağlı direkta yazın. Bacım da bu səhifədə olur. Yəni o da baxır. Mən ancaq video paylaşıram, o baxır. Yazlarınızı oxuyur, cavab verir sizə. Reseptlər hamısı burada da var, YouTube-da da var, YouTube səhifəmdə, TikTok səhifəmdə var. İzleyin. Canlı açıram TikTok-da. Yəni hamı gəlir. Kiçmişi səpirəm. burda bax kişmişi səpirəm. Bir də bunu da deyim, çox kişmiş sapsasaz, kişmiş tökülər bulkalardan. Ona görə 100 qram polni bastı, 100 qram kişmiş. Qara kişmiş də sapa bilərsiz. Qara kişmiş bir az da xeyirdi. Amanda sarı kişmiş xoşum gəldi. Ona görə sarı aldım. Əslində qara da olar. Bu xəmiri darçın, mak, xaşxaş deyillər də mak, sonra qoz, sonra cəm dedilər. Yəni mən eləməmişəm, amma buları da eləyə bilərsiz. Kişmiş əvəsi. Bir də kiş bilərsiz sahada, heç kişmiş sapma. Sahada onu bükkəs elə hazır bulka. Ortasını kəs, ə, böl pıçaqla şeylə ona cəmzat sürt yeyərsən canına. Bu bulkanı lap vara, nahara yə çayla ləzzət verir. İnansız mənim yoldaşıma çox xoşu gəlir bu bulkadan. Ona görə ikinci dəfə bişirdim çələşdim ki bu safa canlıda bişirəm. Ha, yaxşı, yaxşı, onu bax belə bükürsən eyni olmalıdı dedə, eyni qaydada. Əslində bunu 2 nəfər bükəndə bir az da yaxşı olur. Məndə hürmən təciddim deyə ona görə tək bükdüm. Ço yəni çox dadlıdır deyim biləsiz. Reseptini poln üstü mən videonu altından çəkərəm. Çox sağ ol. Şeydi. Qoxdum. E? Ha, hə, bax bunu da belə elədim. Yapışmasın. Sonra kəsirəm bıçağımla. Yaxşı-yaxşı bıçaqla indi kesərəm. Baxın dostlar, 1 saat yana qoyaram mayalanmaya. Bunu kasandan sonra bişirmək olmaz. Bulkalar dadlı olmaz, köpməz. Qoysam 1 saatda mayalanır. Belə bir az biraz, biraz gəla çəkərdi. Daha çox uzun çəkib, elə bir axura kimi çəkib. Adam olsun bu videoya axura kimi baxsın, dostlar. İnanırsınız? Baqdan səsimi salıram, alınmır. Video çox uzundu axı. İnşallah bu saf alınar. Hamsını ki hasandan sonra yaxşı-yaxşı düzürəm o kağız şeyin üstünə, silikonun üstünə. Qoyuram 1 saat mayalanmağa. Görsüz. Altını da hə, bax belə verirsiz ki, altına laylarını açırsız ki, kiçmişliklər üstündə görünsün. Qəşəng görünür elə. Bax görsüz, mən hamsını da göstərmişəm. Kağızı qoydum, yavaş-yavaş qoyuram tavaya. Tavaya qoyuram. Çox dadlı olur, çox həddindən artıq. Üzümcə -üzü yemişəm, bir dənə yemişəm, çox dadlı idi. Videonu çox uzun çəkiblər, inşallah axıra kimi baxarsınız. Kim axıra kimi videomə baxdı, yazasız. Elvir axı hanım axıra kimi baxdım. Kim mənim reseptimlə bişirər, yəni bu kim ucu bişirib, atını Instagramda baxım, hələ bişirmişsiz ya, yox. Baxaram, hökmən baxaram. Ha, bir də indi deyirsiz, e, bilmirəm, əvvəldə dedim ya, demədim, önlü kim yoxdur da. Hələ deyirəm, özümcün zakaz eləyaram, yadımda olmur. Ev işi, uşağı apararam darsa, Vüsaliyə apararam məktəbə, laqopedə, ona görə vaxtım olmur, dostlar amma hökman özüm üçün gəlzakaz eləyim önlük yoxum deyə inarsınız önlük nə deyib adam bir dan onu yola bilmirəm özümə vaxtım yoxdur vaxt yadımdan çıxır yaddaşım yoxdur üzəri üçün bir yumurtanın sarısı uşaqlar öldürdülər bir-birini koxnada üzəri üçün bir yumurtanın sarısı bir xörək qaşığı süd 4 4 damcı duru yağ 4 damcı dürü yağı. Mən dürü yağı burda yadımdan çıxartmışam. Amma yenə də bulkalar qəşən alındı, qızardı, qəşşən süper alındı. Görsünüz nə qəşəndir dostlar. Bulgaları görsüz, nə qəşən qalxıb. Yəni o 1 saatda mayalandı axı üzərinə yaxşı-yaxşı baxım belə sürtürəm üzərinə. Atıram duxovqaya. Qoy bişsinlər orada. Sonra belə yaxşı-yaxşı sürtürəm. Sizdən xahiş elirəm videolarımı bəyənin, kommentariya yazın, yorum yazın dostlar. Vidoma axıra kimi baxana sağ olsun, var olsunlar. Bilirəm çox uzun video oldu. Burda göstərirəm bir dənə hazırdır üj bulkalar. Görsüz, isti đi amma göstərim dedim bir dənə sizcün. Çox qəşəndir, çox elədilər dostlar, yüb, yumşaq. Çox dadlıdır, həddindən artıq. Kim indidən bişirərsən, nüş olsun. Bir dənə dadına baxdım, göz haqqınızı halal edin. Düz demədim desəm, burda da göstərəndə bir dənə bulka düşür yerə. Deyirəm görəsən canlıda kiminsə gözü qaldı. Yəni çoxu dedi bişirər amanca, çoxu dedi. Bir dənə xanım məndən bişirdi. <laughs>